Bəli, bu torpaqları, o məlum torpaqları azad edən Müzəffər ordunun müzəffər əsgərləri oldu və bunun üçün canından keçənlər də oldu, sağlamlığını itirənlər də oldu. Dövlət yaralı qazilərin həyatının daha rahat keçməsi üçün bütün imkanlarını səfərbər edib, əlillik dərəcəsi verilməlidir müəyyən qisim qazilərimizə və bunun üçün də müəyyən prosedur gedişatlar var ki, onlar tamamlanmalıdır. Artıq bununla bağlı müəyyən adımlar atılıb və proses olduqca sadələşdirilib. Bu materialla məhz bundan bəhs edilir. Abuzər Əliyev və Kürdoğlu Abbaslı hər ikisi 44 günlük vətən müharibəsinin iştirakçılarındandır. Biri yaralandığına görə ona dövlət tərəfindən əlilliyin verilməsindən xəbərsizdir. Digəri isə müharibədə xəsarət almasına baxmayaraq əlillik dərəcəsi almaqda problem yaşayır. Bax, əlillik dərəcəsi ilə bağlı müraciət eləmsən? Xeyr. Məlumatın yoxdur, yoxsa eləyəcəksən bundan sonra? Məlumatım yoxdur, indi olsa eləyərəm. Oktyabrın 7-sinə yaralanmışam. Bu gün şükür həkimi diz qapağım birləşmir. Həkimlərdə bəzi olur ki, məsəl üçün, deyirsən, mənim diz qapağım sınıqdır, deyir ki, sağalacaq, sağalmır halbuki. Mənə deyirlər, sağalacaqsan, ona görə də mənəlilik dərəcəsi yazılmır da. İkinci Qarabağ müharibəsində yaralanmış, xəsarət almış hərbi qulluqçuların tibbi sosial ekspertizası məsələlərinin vahid operativ mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı yaradılmış komissiya artıq fəaliyyətə başlayıb. Sözcədən komissiya tərkibində işçi qruplar müharibədə yaralanmış bütün hərbiçiləri yerində müayinə etməklə, onların əlilliyi ilə bağlı materiallar yerindəcə sənədləşdiriləcək və həmin şəxslərin imtiyazları vaxt itkisi olmadan dərhal müəyyən ediləcək. Artıq ilkin olaraq komissiya 70 qazi əlillik təyinatı verib. Ümumi şəraitdə şəxs əlilliyini əldə etmək üçün bir çox instansiyalardan keçməlidirsə, misal üçün səbəb əlaqəsi üçün aidiyyət orqanlara getməlidir, orada müayinə olunmalıdır, səbəb əlaqəsini müəyyənləşdirməlidir, orada rəsmiləşdirmə bir müddət keçir. Ondan sonra xəstəxanaya yaxınlaşmalıdır, forma 88 yazmalısa, artıq şəxs heç bir yana getməyəcək. Hərbi ekspert İlmar Hüseynov deyir ki, yeni yaradılmış komissiya müharibə iştirakçılarının əlillik dərəcəsinin müəyyən edilməsində bəzi sui-istifadələrə, süründürmələrə son qoymaqla həm də şəffaflığı təmin edəcək. Əsasən də bu kateqoriyadan olan şəxslərin əlillik dərəcəsinin müharibə və ya sülh dövründə alıb almaması hərbi həkim ekspertiza rəyində öz əksini tapacaq. Bunun ən müsbət cəhəti odur ki, Müdafiə Naziri Hərbi Ekspertizasının verdiyi rəy təşkil əhalinin Əmək Sosial Təminat Naziri baxırdı və bu ola bilərdi və ola bilməzdi kimi çətinliklər yaradırdı. Bu işin sadələşməsi mütləqdir. Çünki Müdafiə Nazirinin tibbi ekspertizası və Müdafiə Nazirinin baş klinik qospitalının verdiyi rəydə orada xəstəliklər kitabına əsasən bu zabitə, hərbiçiyə, əskərə əlillik düşürsə, bunu ikinci bir tərəfdən Sosial Təminat Naziri, əhalinin Əmək Sosial Təminat Naziri tərəfindən baxılması daha müsbət olmalıdır ki, artıq bunun haqqında rəy var. Bu uzadılmalı deyil. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən verilən məlumata görə, komissiya əlilliyi müəyyən olunmuş hərbi qulluqçuların reabilitasiya vasitələri ilə növbədən kənar təmin edilməsi, onların reabilitasiya ilə əlaqədar zəruri tədbirlərinin görülməsini də həyata keçirəcək. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space Xəbər. Bəli, heç kimə sirr deyil ki, bu sahədə, yəni bu konkret bəhs etdiyimiz istiqamətdə məmur özbaşınalığı, sürünməçiliklər, saxtakarlıqlar, rüşvət filan var idi və ola bilsin hələ də, yenə də haradasa bununla bağlı bu cür düşüncələrdə olan insanlar var. Amma onların təmizlənməsi, kənara atılması, cəzalandırılması prosesi gedir. Bunun üçün iradə var, ciddi şəkildə hətta nəzarət mexanizmləri də qurulur. Elə dövlət başçısı da artıq, yəni əvvəlki o köhnə, hətta bizim üçün lap uzaqda qalan o vətən müharibəsindən əvvəldən etibarən bu proses başlamışdı. O neqativlər təkrarlanmayacaq şəklində bir ümidlər də var.